أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم De, Cəbrailə düşmən olan kəs bilsin ki, Allahın izni ilə Qur'anı özündən əvvəlkiləri təsdiqləyən, möminlərə doğru yol göstərən və müjdə verən bir kitab kimi sənin qəlbinə o nazil etmişdir. Əgər ikiniz də Allaha tövbə etsəniz, yaxşı olar. Çünki hər ikinizin qəlbi günaha meyl etmişdir. Əgər Peyğəmbərə qarşı bir-birinizə dəstək versəniz, bilin ki, Allah, Cəbrail və əməli salih möminlər onun dostu və yardımcısıdır. Bunlardan başqa mələklər də onun yardımçılarıdır.